sizə həm onu, niphəm də pul qazana biləcəyiniz desəm lift çəkərdiniz. Çox ehtimal bunu yalan və ya saxta olduğunu düşünə bilərdiniz amma bu tamamilə realdır. Bunun sizə Lost Project, Legion Lock Collection layihəsi sizə bütün təmin edir. Artıq onlar tam olaraq Azərbaycanda bir işəyə başladılar. Bu yaxınlarda mən bu blöklə danışdırda da, onlar Türk üçün xidmət göstərdilər və Türkiyədə bir neçə ölkələrlə təkid ki, mən onlardan Azərbaycan bazarına orkeyim, və çatdırmalarına, çünki bura da həqiqətən çox gamerların və internetdən pul qazanmaq istəyən yatırımçıların olduğunu məlumat verdim və onlar Azərbaycan içində öz oyunlarını təkmilləşdirdilər. Bu oyunda dostlar biz yeni karakterlər, bu karakterlər sayəsində daha çox pul qazana bilərik. Karakterləri inkişaf ləttdirməli, öz ərazimizi qorumalılıb və bir növ strateji oyunu kimi dostlar, bununla da oynayıb pul qazanmaq olar biz necə şey, məlumatlar isə bir-bir göstərəcəyəm. Aşağıda vidimli falan hüquqi e ehtiyatdan keçsəz, sizə pulsuz 1000 xarakter verəcəyik və o xarakter sayıyəsində siz də bu qədər edə bilərsiniz. Detallı məlumat üçün gəldim ətraflı izah. Vebsayta daxil olduqdan qarşınızda belə bir səhifə açılır. Biz burada layihə haqqında bütün məlumatları ədə bilərsiz. Gördüyünüz kimi çox gözəl dizaynlı, tam olaraq əhatə olunmuş bir vebsayt var. Biz buradan vebsaytın dilini istədiyimizlə dəyişə bilərik. Məni vebsaytın normal çox qısa bir şəkildə göz gəzdirəcəm. Burada bütün xarakterlər vəsı haqqında məlumat verir. Burada xarakterlərlə tanış ola bilərsiniz. Gördüyünüz kimi bir-birindən fərqli üzerini oxuya bilərsiz. Burda gücdəni və s. görə bilərsiniz. İndi mən gedəcəm dostlar, bu ən bahalı karakterlərdən biridir. Həqiqətən mənim sevdiyim karakterdir. Burda digər oyun haqqında məlumatlar var. Yaxında gələcək güncəlləmələr, bunların road right map-ləri var, bunların digər bölmələr və s. haqqında məlumatlar da bilərsiz. Mən indi burda əsl olaraq bunların white paper-lərini və oyuna giriş qaydalarını göstərəcəm dostlar. Biz burda bunu kamp tilində oynaya bilmirik. Bunun üçün enter new game deyir dostlar. Və də əslində burada görürsünüz ki, App Store üçün, Android üçün bizə belə bir link verdisə, QR kodu oxudaraq və yaxud üzərinə klikləyərək gedib endirib yükləyə bilərik dostlar. Yüklədikdən sonra çox rahat şəkildə bu oyunu oynaya bil Gəlin bunların veb saytlarından mən zənn edirəm, vibe paper. Vibe paper üzərlə bir dəfə tıkladıq, qarşımız açılacaq vibe paper. Bunu veb saytdan deyil, vibe paperdən oxumağa davam etməliyəm. Səbəbi ki, burada hər şey tamama, tam ətraflı olaraq göstəriliblər. Burada daxil olub böyümələri incələ bilərsiniz və əgər vibe paperi türk dilində oxumaq istəsənsə, gördüyünüz kimi burdan türk dilini seçə bilərsiniz. Burada isə ingilis dilində mən qısa bir şəkildə gözgəzəcəyəm. Burada gördüyünüz kimi pul qazanmanın necə olacağını, hər gün qazandığımız pullar nə dəyişdirəcəyini vəsait haqqında məlumatlar verilib. Maini bir-birisi hamısını daxil video ilə göstərəcəyəm. Burada gördüyünüz kimi roadmaplər və s. digər şeylər oyun preykt haqqında məlumatdır. What's the lot nədir? Bunun haqqında məlumatı var. Oyunu haqqında, dostlar, hero haqqında, map haqqında, daha sonra opleşnin haqqında, daha sonra hero oyunçu etməyi haqqındadır. Gördüyünüz kimi bütün məlumatları bir-bir nöqtə və nöqtəsində kimi veriblər. İndi mən bundan haqqında çox detall danışmayacağam. Gəncəcə proyektimizin izahını telefonda siz necə oynayacaq? Aşağıda verdiyim linkdən daxil olursunuz və burada da ilk öncə qeydiyyatdan keçməliyik oyunu yükləmək üçün. Qeydiyyatdan keçmək üçün verilən ölkəni təyin edirik. Təbii ki biz Azərbaycanda yaşadığımız üçün Azərbaycanı seçirik və daha sonra aşağı endirib burada telefonumuzda dostlar avtomatik seçildi. Biz bura öz nömrəmizi daxil edirik. Hansı nömrə oldu olsun, tutaq ki, bir nömrəm daxil etdim. Daha sonra aşağı indim, parol yoxsa bir parol yazıram bura, hər hansı bir parol. Daha sonra eyni parolu bir də daha yazdıqdan sonra "Enter" deyəcəyəm deyirəm. Burada gördüyünüz kimi dostlar, invitation kod mənim invitation kodum olaraq verilib buna dəyim, dosa, ticibus, elədi, istətli, sizə. Buna dəyməyin dostlar, çünki siz bu invitation koddan istifadə edə sizi NFT alacaqsınız və hədiyyə nit sizə 2 gün ərzində pul qazandıracaq. Bu nə deməkdir? Qeydiyyatdan keçdikdən sonra artıq biz bunu yükləyə bilərik dostlar. Oyunu sizə yükləmək üçün bir link verəcək. Linkdən daxil olacaqsınız. Yüklədikdən sonra dostlar, indirilənlər bölməsində bunu görə biləcəksiniz I <laughs> Gördüyünüz kimi indi indilə bilirsə rolunun aplikasiyası var. Aplikasiyanın üzərinə vuracaqsınız və daxilə quraşdıracaqsınız, dostlar. Quraşdırdıqdan sonra indi mən ləğv edəcəm, çünki quraşdırmışam. Quraşdırdıqdan sonra dostlar gördüyünüz kimi log gəlib proyə düşəcək, dostlar. Üzərinə bir dəfə tıklayıram və oyuna daxil oluram. Oyuna daxil olduqdan sonra hesabımı giriş edəcəm, dostlar. Sizin hesabınıza giriş etdikdən sonra sizə çoxlu bir yol göstərəcək, yəni özü yol göstərəcək. Bütün onları keçin, dostlar. Bütün onları keçdirib video davam edib. Burada gördüyünüz kimi hesab dəyişdir deyim, göstərinəcəcək. Hesab dəyişməyin ün, imindirəm, dostlar və burada gördüyüm giriş şifrə kart Əsl məsələdir, yüklədikdən sonra kəta olmaqdır. Davət kodundan bəyə, aşağıda verdiyim dəvət kodunu yadda ilədan çıxartmayın. Yəni belə razıca da qeydiyyatdan keçə bilərsiniz. Giriş elə bölməsi də var, dostlar. Mən indi giriş eləyəcəm öz hesabıma. Giriş eləyim. Siz ana daxil olduqdan sonra sizə özü avtomatik göstərəcək, dostlar. Verilən bütün xanalara basdıqdan sonra artıq bütün hər şey tamam olduqdan sonra belə bir səhifə açılacaq. Burda ilk olaraq başlıq, mücadilədir, dostlar. Burda sizin qəhrəmanlarınız olacaq. Qəhrəmanlar bölməsində sizdə qəhrəmanlar olacaq və bunların level-ləri olacaq. Gördünüz ki, məndə qəhrəmanlar və onların level-ləri var. Bu qəhrəmanın artıq gördüyünüz kimi level artma çox səhvdir. Rahat səviyyə artdı evdə bir dəfə tıqlıram, 2 dəfə tıqlıram və belə rahat edəcək səviyyəsini artıram. 20 səviyyəyə çatdım, çıxartdım dostlar, gördüyünüz kimi. Daha sonra belə bir səviyyədə və belə bir NFT var. Yəni bununla gəlib səviyyəsini rahat bu şəkildə artıra bilirəm burdan. Yəni səviyyə artırmaq məsələsi rahat bir şəkildə burdan artıra bilərsiniz. Səviyyə artırmaqdan ilkin olaraq burada oyun oynaya bilərsiz və ya da burada sandıqda yığılan gördüyünüz kimi XRP-ləri toplaya bilərsiniz. Tamam dedim dostlar, toplamda 300 XP və mənə 30 dəyən bu daşdan verdi. 10 ailə bir dəfə tıqlıram dostlar. Burada əsas XP qazanmaq biz mü baxı deyirəm və tamama bir dəfə tıklıram. Gördüyünüz kimi burada meydan oynamaya başladı və mənim NFT-lərim burada rahat gedib pul qazanmağa başladı. Burada NFT-lər daha artıraq, daha çox pul qazanırlar və daha çox NFT qutu sata bilərəm. İndi bunların hamısını göstərəcəm dostlar, zəyinə təşəkkürlər və s. Burada şəhər və sərə və şəhər haqqında məlumat verəcəm, yəni öz kəlimiz haqqında. Gözləyək bu qutarsın dostlar. Gördüyünüz kimi burada səhər gedir və mənim personajlarım artıq 5 dənəsi sağda 10-u üç dənəsi ölüb dostlar. Bu yapayca can, yəni tamamilə saxta bir personajdır. Hər hansı bir real insanlar burada bir söhbət, yəni davam elmirik burada. Gördüyünüz kimi mən apardım axır, mən hamısını deməyə olar ki, burada da son oldu və qutardım dostlar. Topunu 454 XP qazandım. Tamam bir dəfə tıqlıram və rahatbəcətlə artıq bunları qazanır. Burada əsas səhvəm burada açıq olması ilə əvəli mənim buradan çıxıb çıxmamama heç bir təsir etdi. Bu VC dostlar bura sandığa pul yığılır və mən bu sandığa nə qədər çox yığılsa, o qədər də çox pul qazana bilərəm. Burada birinci yol dostlar yatımsız qazanaqlardan söhbət edir. Yatımsız qazandığı ikinci yol şəhər bölməsinə daxil olmaq. Şəhər bölməsinə daxil olanda burada gördüyünüz kimi dostlar sıralanma, sendiq, yüksək tapmaq məsələ bölmələnir. Biz burada fırına daxil olacaq. Fırın yox, tarlalara gedəcək. Tarlalarda dostlar burada gördüyünüz kimi mədən bölmesine öz NFT-lərimizi göndərərək onlardan pul qazanacağıq, dostlar. Və pul qazandıqdan sonra avtomatik olaraq burada bizə pul verəcək. Gördüyünüz kimi, ta ki mən bu mədənə daxil olum. Bu mədənə daxil olun o, bir dəfə tıqlıram və hər hansı bir NFT-ni 16 CV-dan NFT-mi bura göndərirəm. Daha sonra gəlirəm burusa boş xanalara və bütün boş xanalara bu öhd verdiyimiz, yəni məndə olan NFT-lərlə doldururam və burdan pul qazanmağa başlayıram. Nə qədər çox NFT-mi qoysam, burdan o qədər çox, yəni daha dəyərli daşlar məsələn qazanacağam. Və, və qazandığım daşlar səsinə daha çox pul əldə edəcəm. Burada daha sonra görəcəksiniz, arena var, fırın var. Fırın bölməsində biz öz NFT-lə daşlarımı sata bilər. Məsələn 5 var, sən bunu satacaq və bununla 210 verdim. Bu o demədir ki, mən bunu yandırılmışam, bu NFT-mi və bu NFT-mi yandıracağıq və mənə toplamda bu qədər sir çantası da göndərə də. Göndərdikdən sonra artıq burdan çıxa bilərəm. Digər bölmələrdə sən nəyə görəsən? Burada pantahan bölməsi var. Pantahan bölməsində biz öz NFT-lərimizi qazanırıq. Bu NFT-ləri qazanmaq üçün gördüyünüz kimi bizə lazım olanlardan söhbət gedir və istəndən gedir. Mən bunu bir dəfə basıram dostlar, bir dəfə basdıqdan sonra görək mənə qızıl NFT-lərin hansından çıxarılacaq və bundan ver də dostlar bu NFT-dən. Ona liya bir dəfə tıklayım, bir dəfə də açıram dostlar. Mən bunların əlimdə olanlardan Və görək bu dəfə bizə nə verəcək. Çardaqdan açıram və görək bir dənə qırmızı versə, qırmızı vermədi. Belə bir hündürşqaya görə bir şey verdi. İndi isə gəldim normal neft açıram. Normal neftin öncə görək bizə nə verəcək. Normal NFT-dən də bir də belə bir qız verir dostlar. Gördünüz ki, biz əldə etməz NFT-lər buradan açırıq. Burada məndə olmadığından görə açsa bilmirəm dostlar. 0-dır, sıfır 0 olmasa açsa bilərdim. Böyürə keçsən dostlar, böyürə keçdikdə ki, başqa kitablar və sərə var. Onlar da açıb burada daha çox e NFT əldə edə bilərik. Yuxarı çıxdıqda burada sıralama var dostlar. Burada kimin ən çox gücü var, onun haqqında məlumat elə. Təbii ki, biz bura hələ hey -həl -həl girə bilməyik. 32 min də gücümüz var dostlar. Bu gücü artırdıqça burada sıralamaya gəlib düşə bilərik. Burada daha sonra sizə nə göstərəcəm? Burada baqqal var dostlar. Baqqal bölməsində belə şeylər var. Bunları daxil olub buradan ala bilərsiz loch oyun pulundan. Biz indi bu oyunu buna heç nə olmayacaq. Bura bizə məumdəl. Əgər gələcəkdə gəlirsə, çox həddən artıq gəlirsə, onu da ala bilərik. Dilək havuzu bölməsində belə bir çarx var. Məndə gördüyünüz kimi bir dənə var və bu çarxı fırladıram, görüb mənə nə verəcək bir dənənin dənə sonra. Onda 1-2 saniyə gözləyirəm, görək nə verir və üçün üçün, bu da gördüyünüz kimi dostlar, bu NFT-ni verdi toplamda və bu NFT mənə artıq bu bark burdən neftisi pul, -si, pul qazandırır mə başlayacaq. Bunu zəni bir dəfə tıkladım və bark burdən neftisi mənə Xarmanlar bölməsində gəlsəm gördüyünüz kimi Baq burcu inifti -si artıq məndədir və qızılı rəngdə neftdir. Dostlar, toplamda səviyə sayı var. Mən bu Baq burcu neftsinə səviyyət atmağa başlayıram. Toplamda bununla birə səviyyəsi də olsa 20 səviyyəyə sər eləyək. Nə qədər çox səviyyət atsək, bizə o qədər çox xeyirdir. Baq burcunun səviyyəsi 10 səviyyə çatdırıb dayanacam, dostlar. Gördüyünüz kimi 10 səviyyədə dayandım və bunu mən indi öz ekipməmə əlavə edəcəm. Ekipmə əlavə etmək üçün müvəqqəti olaraq meydan oxuya bir dəfə basıram və burada daha sonra hansını çıxardım, dostlar? Tutaq ki, mən burada çıxartmaq istəyirəm. Bunu bunu çıxardıram, bunun yerinə mən bunu əlavə edirəm dostlar. Bu neçə səviyyə idi? 1 səviyyə idi. Və ən yəni, çox yaxşı oldu belə sərtlərdə biz elədik. Burada bunu da əlavə eləmiş oldum və mücadiliyə başladım. Bu oyun döyüşü necə olacağına baxaq və daha sonra video davam edəcək. Gördüyünüz kimi, 1000 zərbə vurur, yəni bu da çox güclüdür deməkdir. Mənim nə qədər səviyyəm atlatdı? Bu rahat bir şəkildə, çox rahat mücadilədir. İstəyimi öldürüb döyüb Elə deyə bilərəm. Gördüyünüz kimi artıq mücadilə bitdi və 454 XP aldım bunun qarşısında. Tamam bir dəfə klikləyirəm və XP-lərim hesabıma gəlir dostlar. XP-lər gəldikdən sonra rahat bir şəkildə burada özümdə pul qazana bilərəm. Burada lonca bölməsi və qatıldığım hər hansı bir lonca və sərə varsa lonca adına daxil oluram. Lonca necə qatılmaq olar, onun haqqında məlumatı verəcəm, Telegram qrupuna daxil olub qatılacaqsınız. Şəhər bölməsində elə bir məlumat qalmadı. Hər şey haqqında məlumat edim şəhər bölməsi haqqında. Sırt çantası bölməsində bizim sırt çantamızda olan əşyalar və sərə məlumatları ala bilərik. Üzəllik bunda gördüyünüz kimi bu məlumatdan və sərə var. Bunu tamama tıkladığımız anda bize bir günlü fırın tələbi verir və toplamında 10.36 verdi. Yəni x bilərdi hesabımıza gəlib oturdu. Topluq bölməsini bizə rahat bir şəkildə incələyə bilərik. Burda isə gələk indi yatırımlı qazanır dostlar. Yatırımsız qazanc haqqında mənəcə hər şey məlumat verdim və nə olduğunu siz də anlayacaqsınızlar. Yatırımlı qazanc üçün qazanc qazans bölməsinə baxdıqda burada gördüyünüz kimi bizim bir dənə NFT-imiz olur və bu NFT bizə pul qazandırmağa başlayır dostlar. Bu NFT-dən pul qazanmaq çox rahatdır. Topumdan 16.8-də sonra gələcəm toplamağa basacaq və mən toplamda 2 lot qazanaracam. Yəni daha sonra 2.1 lot. Daha sonra da dostlar bu 2 dəfə gedəcək və toplamda 4.16 lot kazanmışam. 4.16 loc ilə dostlar. Ocaq pro düşəcək və bura düşdükdən sonra mən bu locları nə qədər qazanmışam? 4.32 loc qazanmışdım. Deyilmi? Gəl indica 4.32 locun qiyməti 432 deyil. 4 0.32 dolardır dostlar. 4 dolç yetərsə. 4 dolç 1.33 sent eləyir. 1.30 sent dolçda, yəni 1.30 USD-dir. Bu USD-ni dostlar çıxartmaq olmaz. Niyə? Çünki minimal çıxartmaq 10 dollardır, dostlar. 10 dollar buradan çıxartmaq olar. Amma bizim hesabımıza 10 dollar olmaz, dostlar. Biz burada 1.33 ordan 1 dollarda loza, bu loncaya qatıldığım üçün də 1 dollarda buradan bonus alacaq. Bu bonus da niyədir, dostlar? Burada gördüyünüz kimi özəl paketlər var. Özəl paket bölməsi daxil olmaqla və bu mən bu paketi çox xoşuma gəldi. Siz də bundan istifadə edə bilərsiniz. 12 dollardır, dostlar, qiyməti və 11 dollar biz bunu həll edəcəyik. Biz burada 11 dollar aldıqdan sonra bizə bu NFT-dən verəcək dostlar, belə bir NFT. Bel digər NFT-dən verəcək. Bu NFT-lərlə də daxil olub burdan rapçəli şey incəyə bilərik. Bu NFT-lə bizə nə qədər pul qazandıracaq dostlar? Ona baxmaq üçün satınalmaq bölməsinə gəlirəm. Satınalmaq bölməsinə. Gördüyünüz kimi bu NFT bizə 24 saat dərzində biz bir nöqtə 6 yüzdə qazanaracaq və toplamda dostlar 10 saat 10 gün işləyəcək dostlar. Bu və 10 günün sonunda 16 yüzdə qazanacaq. Yəni bunu biz qiymətini dostlar toplamda 11 dollar almış olduğumuzdan 16 dollar burdan qazandıq dostlar. Və bizə bununla yanaşı digər bu NFT-dən də verəcək dostlar. Bu NFT-dirsə bizə 24 saat ərzində 16 sent qazandırır və bu 1 ay işləyir dostlar. 1 ay sonunda 11 dollar da biz burdan qazana bilərik. Yəni çox rahat bir şəkildə həm bu NFT-dən, həm də bu NFT-dən pul qazandırır. 16 dollar NFT-dən, 11 dollar bu NFT-dən. Toplamda 28 dollar pul qazanıb sər amma biz bura 11 dollar pul xərcləyirik. Toplamda 10 günün sonunda bütün pulumuzu çıxartmış oluruq, hələ daha çox xeyirə keçmiş oluruq, amma 1 ay boyunca davam edib daha çox pul qazana bilərik. Yəni 12 dollar pula pul yatırsaz dosta, daha hesabınızda 12 dollar olsa, gündədən 1 dollar çıxır və 11 dollar bura tam gəlib düşsə rahat bir şəkildə NFT-lərlə də buradan pul qazanmağa başlaya bilərsiniz dostlar. İndi isə burada digərlə bölmələr haqqında məlumat verim. Burda loncağa qatılaraq daha çox pul qazana bilərsiz dostlar. Lonca mən indi Azərbaycan loncasını açmağa çalışıram. Əgər bacara bilsəm, orada həqiqətən çox böyük işlər görəbələcəyimizə inanırıq. Loncada nə qədər çox pulatsa nə qədər çox adam dəvət edisiz, bir o da çox pul qazanır və Lonjet daha çox pul verir sizə ixtiyar tərəfindən və mən də o verilən pulun 60%-ni sizə bölməklə hökməndirəm. Onun 20%, mənim 20%, komandanın və 60% sizin olur. Yəni birə düşün. Çox fantastik bir sistem qruplar burda da. Burda isə anka quşu var, dostlar. Anka quşu gördüyünüz kimi 24 saat dərsinin də bizə toplamda 64 USD verir, amma bu dostlar biri ilə yaxın işləyir, dostlar. Burada gördük ki, toplamda sonda 153 dollar qazandırırsınız. Qiyməti isə 80 dollardır. Elə 10 saat dərsinə alsaq 80 dolarla bu coin-i ala bilərəm. Qəhrəman bölməsində də dediyim kimi bütün qəhrəmanlar haqqında məlumat verdim. Burada qəhrəmanların level-ını artırmaq olar. O necə artılacaq? Burada dostlar, kisək tapınaq bölməsindən daxil olan və burada qəhrəmanların səviyyəsi necə artırılır, onu göstərəm. Tutaq ki, gəlim dostlar, mən bunun səviyyəsini artıracağam. Səbəb bunun səviyyəsini artırmaq üçün mənə lazım olan bölmələr haqqında məlumat verir. Yəni bunun səviyyəsini artırmaq üçün tutaq gəlin 1 levelə səviyyəsini artıraq. Bunun səviyyəsini artırmaq üçün mənə 3 üç dənə bundan lazımdır. Yıldız izmindən olmur dostlar. Yəni hesabımızda 3 dənə bu NFT-n -dən olsa, mən bunun səviyyəsini artıra bilər Digər bölmədə burada e-posta topluq və sələ var. E-postaya baxırıq dostlar, mən e-postadan belə bir hədiyyələr verir. Toplamağa tıklıram və gördüyünüz kimi artıq bu e-postalər gəldi. Mənə hədiyyə olaraq veriblər. Bunları və mən də bunlara götürdüm dostlar. Daha sonra hepsini topladıqdan sonra geri qaydıram. Geri qaytdıqdan sonra burada sizə dəvət bölməsi haqqında Məmməd əcim. Dəvət bölməsi dostlar, biz burada dostluğumuz dəvət edib pul qazana biləcəyimiz bir sistemdir. Bunun ən yaxşı tərəfi nə oldu dostlar? Burada aşağı indi də gördüyünüz kimi 5 nəfər dostumuzu dəvət etsək, biz buradan GeminiCoin, yəni 15 dollar mükafat əldə edirik dostlar. 5 nəfər dostumuz yəni olacaq bir yatırım imkanıdır. Əgər 15 nəfər dostumuzu dəvət etsək, dostlar, 20 loz aldıqdan sonra 2 ehtim kartı da bilirik. 40 nəfər dostumuzu dəvət etsək, 100 loz alırıq və 100 loz da ha alırıq, dostlar. Yəni belə bir şəkildə dostlarımızı dəvət etsək, daha çox pul ola bilərik. Daxil olub bunu özünüz də buradan incələyə bilərsiniz. Yəni dost, tanıtıcınız varsa göndərin. Sadəcə 12 dollar yatırıq, ondan da pul qazanırsınız, siz də pul qazanırsınız. Necə pul yatırma olar, onun haqqında məlumat verirəm. Pul yatırmaq üçün burada "Hesit" üzərinə bir dəfə klikləyirsiniz, dostlar. Bu yatırmağın və sizin qarşınızda burada pul çıxır. Nə qədər yatıracaqsınız? Çəki minimum 10 dollar yatıracaq. 10 dollar yatırdıqdan sonra, dostlar, biz burada Binance, TRC20 imindən deyirik, dostlar. TRC20-ni seçirik və TRC20-ni seçdikdən sonra bizim qarşımıza yeni bir səhifə açılır. Bu səhifədə bizə müəyyən adres verilir, dostlar. Həmin bildiyi adresə pulu göndərir və pulu göndərdikdən 2 ya 3 dəgə. Sonra pul çatdıqdan sonra bizim hesabımıza düşəcək. Gördüyünüz kimi dostlar, bizə TR20 adresi verir, 10 dollar yatıracağımızı deyir dostlar. Copy adres deyisiz və bura rahat bir şəkildə 10 dollarınızı yatırırsınız. 10 dollar yatdıqdan sonra I have paid deyisiz dostlar. I have paid ditdən sonra bu səhifə yenilənəcək və artıq sizin ödənişinizin bura düşüb düşmədiyini yoxlayacaqlar. Əgər dostlar bu ödəniş bura düşübsə, rahat bir şəkildə hesabınıza 10 dollar transfer edəcəklər. Yəni çox rahat bir şəkildə mən bura pul yatırmışam digər hesablarımda və çox rahat bir şəkildə pul bura gəlib düşüb Sistem haqqında necə pul qazanmaq olar, bunun haqqında bütün məlumatlar verdiyini düşünürəm. Artıq keçək bunlara Telegram qrupuna və ora necə qatılacağımızı göstərək. Loncanın rəsmi Telegram səhifəsidir. Daxil olduqdan sonra burada gördüyünüz kimi fərqli loncalar var, dostlar bir-bir loncalara baxa bilərsiz. Hansı lonca sizə uyğundursa, daha doğrusu, yəni hansı lonca siz daxil ola bilərsiniz. Bu nə bir fərqi yoxdur. Gəl, burada sual-cavab bölməsindən, əgər soruşursaz ki, mən loncaya qatılmaq istəyirəm, kömək edə bilərsinizmi? Adminlər 100% kömək edəcək dostlar. Hər hansı bir loncanın sahibi və ya trollüzvi sizə yazıb dəstək olacaqdır. Daxil ol, buna da daxil ola bilərsiniz. Mən indi özüm Hədiyyə loncasındayam. Yəni fərqi yoxdur bu fərq. Hər hansı bir loncanın sizə daxil ol baxa bilərsiz. Türk loncası var, Hədiyyə loncası var. Bunlar dəyişir dostlar. Siz də baxıb güravı sistemdə bir lonca seçə bilərsiniz var loncaya başlamaq var. Burda əsas nə yemək lazımdır, onları göstərirlər dostlar. Bütün adminlə amban aktivdir. İstədiyiniz sualları cavab verəcəklər. Çox vaxt burada səssiz söhbət gedir. Səssiz söhbətə belə qatılıb ürəyinizdəki sualları verə bilərsiniz. Bu qədər rahat, bu qədər sadə bir şəkildə. Məncə əlimdən gəldiyi qədər hər şeyi ətraflı izah etdim. Bəyəndinizsə bəyənişə basma, kanalıma abunə olun. Sizə abunə olmağı yaddan çıxartmayın. Sağ olun, sıhmat qalın. Gəlib də görüşdə özünüzə baxın. Sağ olun.